Tez-tez eşitdiyimiz və mənasını bilmədiyimiz bir çox texnoloji terminləri var. Bu rubrikamızda ən çox istifadə olunan bu texnoloji terminlərin qısa izahını təqdim edirik. AI, süni zəka nədir? Hazırsayın təqdimatında TechTerms rubrikasını izləyirsiniz. Artificial Intelligence, yəni süni zəka, insanın düşünmə mexanizmlərini simulyasiya etmək funksiyaları ilə proqramlaşdırılmış sistemlərə deyilir. Süni zəkanın proqramlaşdırılma forması onun bacarıq səviyyəsini müəyyən edir. Belə sistemlər smartfonlardakı Siri, Cortana ya da Google Now kimi əmrləri yerinə yetirən sistemlərdən Asimo robotu kimi insanları və obyektləri tanıyıb, onlarla danışıb, əlaqəyə girən cihazlara qədər dəyişir. Süni zəka problemləri öyrənir, araşdırır və həll yolları tapır və inkişaf müddəti sürətləndikcə müxtəlif sahələrdə insanları ötməyi belə bacarır. Elə 1996-cı ildə Grandmaster Kasparovun IBM-in süni zəka sistemi Deep Blue-ya şahmatda məğlub olması süni zəkanın insan intellektini ötə bildiyini göstərmişdi. Süni zəka sistemləri spesifik bir mövzuda öyrənmə limiti ilə istifadə olunduğu halda cəmiyyətin həyatını asanlaşdırmaq üçün ideal və zərərsiz vasitəyə çevrilə bilər. Amma süni zəkanın artıq inkişafı insanlığı təhlükəyə də sala bilir. Əgər süni zəka insan intellektini ötəcək səviyyəyə gəlib çatsa, o zaman ən ağıllı sistemin insan beyni olmadığı dünyada biz artıq lazımsıza çevrilə bilərik. Belə olan halda isə insan irqinin sonunun çatması ya da Matrix-dəki kimi insanların sadəcə enerji mənbəyi kimi istifadə edilməsi əslində o qədər də qeyri-real görünmür. Süni zəka sistemi öz proqramlaşdırma limitlərində dayanmadan öyrənir və insanlardan fərqli olaraq öyrəndiyi hər bir detalı həmişəlik yadına saxlayır. Həmişə lazım olan məlumatı lazım olan vaxt istifadə edə bilir. Onun həyəcan, stres, yorğunluq və digər hisslər olmadığından uğursuzluq faizi özü ilə eyni və ya yaxın səviyyəli insan ekvivalentindən qat-qat aşağıdır. Bəs sizin fikrinizdə süni zəka insan irqini məhv edəcək, yoxsa həyatımızı daha da asanlaşdırıb bizim dostumuz olacaq? Fikirlərinizi bizimlə bölüşməyi, YouTube kanalımıza abunə olmağı və ən əsası Instagramda bizi izləməyi unutmayın.